Xüsusi karantin rejimi tətbiq olunan 16 şəhər və rayon üzrə 190 manat bir dəfəlik ödəmələrin verilməsi prosesi başa çatdırılıb. İşsiz və xüsusi karantin rejimində gəlirini itirən qeyri-formal işləyən az təminatlılardan ibarət 290 minə yaxın şəxsin 190 manat bir dəfəlik ödənişlə təminatı başa çatdırılıb. Bu məqsədlə 55 milyon manata yaxın vəsait sərf olunub. Xüsusi karantin rejimi tətbiq olunan 16 şəhər və rayon üzrə 190 manat bir dəfəlik ödəmələrin verilməsi prosesi başa çatdırıldı. Ötən ayın 21-dən xüsusi karantin rejimi tətbiq olunan 8 şəhər və rayon Bakı, Cəlləbad, Gəncə, Lənkəran, Masallı, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron rayonu üzrə bir dəfəlik ödəmələr Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən bu həftənin ilk günlərində ödənildi. Bugün isə Nazirlik əlavə olaraq iyulun 5-dən xüsusi karantin rejimindən başlanan 8 şəhər və rayonda Göranboy, Göygül, Mingəçevir, Bərdə, Xaçmaz, Samux, Siyəzən və Şəki üzrə bir dəfəlik ödəmələrin köçürülməsini təmin etdi. Vəsait həmin vətəndaşların may ayında bir dəfəlik ödəməni almaq üçün banklar tərəfindən verilmiş bank kartlarına köçürülüb və bu barədə onlara rəsmi məlumat göndərilib. Beləliklə, ümumilikdə 16 şəhər və rayon üzrə işsiz və xüsusi karantin rejimində gəlirini itirən qeyri-formal işləyən az təminatlardan ibarət 290 minə yaxın şəxsin 190 manat bir dəfəlik ödənişlə təminatı başa çatıb, bu məqsədlə 55 milyon manata yaxın vəsait sərf olunub. Xatırladım ki, bundan əvvəl aprel-may aylarında da Respublika üzrə həmin kateqoriyalardan olan 600 min şəxs aylıq 190 manat bir dəfəlik ödəməklə təmin edilib və bunun üçün 229 milyon manat xərclənib.